بسم الله الرحمن الرحيم السلام عليكم ورحمة الله وبركاته Aziz dostlar, İsra surəsinin 9-10-ci ayətlərində Allah Əzzə və Cəllə mərhəmət qılıb şündəy deydi. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna hazal Qur'ana yahdi lillati hiya aqwam ve yubashirul mu'minina allazina ya'maluna s-salihati an lahum ajran kabira ve annallazina la yu'minuna bil ahireti a'tadna lahum azaban alima. Allah Azze ve Celle inna hazel Kur'an elbette bu Kur'an dedi. Elbette takit bilen ayet yaptı. Elbette bu Kur'an yehdi lilleti hiye akvam hidayet kıladı. Başlıydı. Yol başçılık kıladı. Şunday nerselerge ki akvam bu nerselerini berçe berçesi en doğrusu buladı. En yakşısı buladı. Akvam kelimesi Her bir işdəgi ən əfzəliyə aytıladı əzizlər. Ərəbçədə ismu tafdil deyən bir bab var. Yəni, əfəl babıdəgi kelədiyən siğələr, kəlimələr tafdil, yəni əfzəllik mənasını aynətədi. Əfəl, yəni əkram, əqvam, bu ən doğru, ən xürmətlik deyən mənalarını bildirədi. Bu Qur'an-ı Kerim yol başçı, Bu Qur'an-ı Kerim sizge hayatını örgətədi. Bu Qur'an-ı Kerim sizni nimalardandır qaytaradı və yana nimalargadır buyuradı. Allah'ın kelamı Qur'an buyurgan nərsələr, qaytargan nərsələr bərçəsi Al-Aqvam, en doğruları, en yaxşıları, en əfzəlləri bolədi. Və bu Qur'an-ı Kerim bəşarat berədi, xuş xəbər berədi ki, kimgə? Və yubəşşirul müminin, müminlərgə Qanaqa müminlərge? Əlləzina ya'maluna s-salihat Salih əməllər qiladiyyən müminlərge Qur'an-ı Kerim bəşarat berədi, xuşxəbər berədi. Nəmənin xuşxəbərini berədi? Ənnə ləhum əcran kəbira Əlbəttə, onlar üçün kəttədən kəttə, ota kəttə, cüdəhəm büyük və ülkəm bugən əcirlər, mükafatlar barlıqını. Cənnətini, bəşarətini belədi. Allahın məğfirətini, rəhmətini, bəşarətini belədi. Onlarını kütüb durgən yaxşiliklər və bunların ən əlası, ən büyüqü Allah Əzzə və Cəllənin yüzünü körüşlikkə müşərrəf buluşlikdik kəttə əcdir, kəttə mükafatlarını, xuş xəbərini, bəşarətini belədi bu Qur'an, deydi Allah. Qur'an nəmə üçün? Qur'an özü nəməkə nazil qılındı? Qur'an özü bu qəndəy kitab? Mənə bu savallarımızga cavab alışlıqda davam etəyəbimiz. Bugünkü ayətimiz həm əyni mənə bu mənalarını bizgə ənglətib, Qur'anını qəndəy kitab ekənliyini bizgə düşündürəyəbdi. Savallarımızga cavablar beriyəbdi. Bu Qur'an en toğrularga başlayıdigən bir kitab. Bu Qur'an müminlərgə bəşarət berədigən bir kitab. Davamıda isə etəyəbdi ki, وَأَنَّ الَّذِينَ لَا يُؤْمِنُونَ بِالْآخِرَةِ Ahiretke iman kiltirmeydigenlerge ise اَعْتَدْنَا لَهُمْ عَذَابًا أَلِيمًا Ularge kattadan katta cüdahem ülken ağırıklık bugen azabını tayarlab koygenliğini haberini beredi. Bu hem Kur'an'ın vazifelerinden. Kur'an müminlerge cennetini, başaratını berse iman kiltirmeydigenlerge, kafirlerge Onlarını kütüb durgən cüda həm yaman əzablar barlıqını, cüda həm yaman xalətlər barlıqını, cəhənnəmni barlıqını, Allahın qəzəbi barlıqını, xəbərini berişlik həm Qur'anın vəzifələrədən biri bolədi, deyib 10-ci ayətdə Allah mərhəmət qələdi. Əzizlər, demək Qur'an qəndəy kitabəkən, Qur'an bizlərgə yol görsətədigən, yollarını en əfzəlini örgət edigən, en toğrısıqə başlayıdigən bir kitab əkən. Müminlər üçün təyarləb qoyulgən, vədə qilingən, kəttədən kəttə mükafatlarını xəbərçisi əkən, kafirlər üçün həm aynı şəkildə onlarını kütüb durgən, ülkən əzablardan
xabar beradigan bir kitob ekan. Alloh azza va jalla hammalarimizni bu Qur'oni Karim foydamizga hujjat bo'ladiganlardan qilsin. Qur'on yo foydamizga va yoki zararimizga hujjat ekan. Alloh saqlasin, agar kofirlardan bo'lib qoladigan bo'lsa bir inson, bu Qur'ondagi xabarlar o'sha kofirni bo'ynida hujjat. Aytmaganmidik, demaganmidik, xabarini bermaganmidik? Yo'q, albatta bularni barchasi aytilgan, xabari berilgan edi. Foydasiga hujjat bo'ladiganlar esa mu'minlarga berilgan xushxabarlarni ta'kidini ko'rgan mahallarida Rabbimiz bizga aytgan edi. Qur'oni Karimda shunaqa oyatlarni o'qirdik. Allohning kalomi bularni bizga barchasini oldindan xabarini bergan edi deb xursand bo'ladigan holatlar bo'lar ekan. Alloh azza va jalla hammalarimizni ayni mana shunaqa Qur'oni Karim foydasiga hujjat bo'ladigan ahli iymon, ahli Qur'onlardan bo'lishligimizni Rabbim barchamizga nasib qilsin. Sog' bo'linglar, omon bo'linglar.